Ən çox əhalisi olan 5 şəhər. statistika yəqin ki 2024-dür, eləmi? Xeyr, 2025-ci il. Meksikanın paytaxtı var, Meksiko. İlk 5-likdə yoxdur, amma 7-ci sıradadır. 2008-də biz məktəbdə oxuyanda dünyada ən çox əhalisi olan şəhər idi Meksiko. 20 milyon idi təqribən. İndi nə qədərdir? Hal-hazırda 22,7 milyon. Tokyo ola bilər, Yaponiyanın paytaxtı. Bəli, siyahımızın ilk sırasında 37 milyon əhalisi var. Dehli, Hindistanda artıb 2 milyarda çatır. Siyahımızın ikinci sırasındadır, 34,6 milyon əhalisi var. Qaldı bizdə 3, 4, 5. İri şəhərlər əhalisi çox olan ölkələrdədir belə baxıram. Müsəlman ölkə var arasında. Bəli, var. Bəlkə Dəkkə deyim, Bangladeşin paytaxtı. Bəli, siyahımızın 4-cü sırasında 24,6 milyon əhalisi var. Pekin demək istəyirəm, Pekin, Çin. Pekin ilk 5-likdə deyil, 8-ci sıradadır. Amma sizə belə bir köməklik eləyim, ilk 5-likdə bir Çin şəhəri var. Pekin deyilsə, onda Şanxay. Bəli, siyahımızın 3-cü sırasında 30,4 milyon əhalisi var. Qaldı bizdə hara? 5-ci sıra. 5-ci sıra. O hansı qitədəndir? Köməklik eləyərdiniz? Qitəni desəm məncə tapacaqsınız. Tapacam. Rio de Janeiro ola bilər. Xeyr. Onu da izləyicilər yazsın. Məncə mənim izləyicilərim tapacaq. Buyurun şərhlərə qeyd edin. 5-ci yerdə hansı şəhərdir?